Hər vaxtınız xeyirli olsun dəyərli izləyicilər, əziz kanalımızın abunəçiləri, xoş gördük hər-birinizi. Bu gün sizlərə yeni təmirli, təmirdən sonra yaşayış olmayan mənzil təqdim edirəm. Mənzilimiz yerləşir Yeni Yasamalda, Rahat Marketin Yasamal Malın tam yaxınlığında bir otaqdan iki otağa düzəlmə bir mənzildir. 12 mərtəbəli binanın 6-cı mərtəbəsində yerləşir. Giriş qapısını görməkdəsiniz. Girişdən daxil olduqda belə bir geniş dəhliz hissəmiz var. Sağda güzgü açarlıq yerləşir. Burada mənzilin qardırob otağıdır. Bura qonaq otağıdır. Qonaq otağından mətbəxə keçid. Burada yataq otağı, bura isə sanitar qovşağımızdır. İlk öncə qonaq otağını sizlərə göstərim. Baxın, belə bir geniş qonaq otağımız var. İşıqlandırmada lüstr, spot işıqlardan, buralardan istifadə olunub. Otağın divarlarında aboydan istifadə olunmayıb. Lepka işləmələr və emulsiya, sədəf boyalardan istifadə olunmuş şəkildədir. Bu hissədə TV stand quraşdırılacaq. Sifariş verilib, bu gün gətirilib quraşdırılmalıdır. Döşəmə laminat döşəmədir. İstilik sistemi kombidir. Qonaq otağını bu tərəfdən də sizlərə göstərim. 60 kvadrat mənzilin ümumi sahəsi var. Kupçalıdır, dövlət ipotekasına yararlıdır. İpotekası təsdiqlənmiş şəxslər də buyurub müraciət edə bilərlər. Bura mənzilin mətbəxidir. Eyvan hissə olub, biraz da otağa qatılaraq mətbəx yaradılıb. Belə bir geniş mətbəx yaradılıb. Baxın, mebel də quraşdırılmış şəkildədir. Döşəmə isti döşəmədir. Yeni Yasamalda Dadaş Binəzadə küçəsində yerləşir. Burada Rahat Marketin Yasamal Malın tam yaxınlığında metro inşaatçılara 8-9 dəqiqəlik piyada məsafədə yerləşir. Bu hissədə mənzilin yataq otağıdır. Baxın, belə bir yataq otağımız var. Pəncərə buradan mətbəx hissəyədir. Burada da işıqlandırmada lüstr, gizli işıqlar və stop və buralardan istifadə olunub. Daha sonra burada mənzilin sanitar qovşağı yerləşir. Baxın, bu formadadır. Bütün aksesuarlarla təmin olunub. Döşəmə isti döşəmədir. Binada qaz, su, işıq fəaliyyəti daimidir. Geniş həyəti, yeraltı qarajı mövcuddur binanın. Burada isə qardırob otağımız yerləşir. Artıq əşyalarınızı yığmaq üçün bu otaqdan istifadə eləmək mümkündür. Belə dəyərli izləyicilər, mənzil haqqında qısa bir məlumat verim. Mənzilimiz yerləşir Yeni Yasamalda, metro inşaatçılara 8-9 dəqiqəlik piyada məsafədə. Burada 12 mərtəbəli binanın 10-cu mərtəbəsində yerləşir. Bir otaqdan iki otağa düzəlmə bir mənzildir. Yeni təmir olunub, təmirdən sonra yaşayış olmayıb, kupçalıdır, sənədləri tam qaydasındadır. Gördüyünüz kimi yeni təmirlidir. Mənzilin qiyməti 179 min manat start qiymətdir. Real alıcıya təbii ki, mənzilə baxdıqdan sonra endirim olunacaq. Açarlar bizdədir, gün ərzində mənzilə baxmaq mümkündür. Mənzil haqqında bu qədər. Sona qədər izlədiyiniz üçün təşəkkür edirəm.